Bu filmdə Əhməd Yesəvi səninlə eyni yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Əhməd Yesəviyəm. Türk şairi və sufisiyəm. Dünyada tanınmış bir sevgi elçisiyəm. Özümü elmə və insanların gözəl axlaqlı olmasına təsir etmiş bir müdrikəm. Yeganə rahatçılığım Allahın razılığını qazanmaq və həyatdakı məqsədim ucu Allahı və Əziz Peyğəmbərimizi insanlara danışmaq idi. 1093-cü ildə Qazaxstanın Çimkənd şəhərində anadan olmuşam. Bizim uzaq şərqli olduğumuzu düşünə bilərsiniz. Ancaq daha diqqətli baxsanız, dərhal uzaq şərqi deyil, Orta Asiyalı olduğumuzu anlayacaqsınız. Biz Orta Asiyada yaşayan Türklərik. İbtidai təhsilimi ata və anamdan aldım. Atam İbrahim Şeyx elmə və biliyə böyük əhəmiyyət verən bir insan idi. Anam Ayşə xatunu isə xeyirxahlığı ilə tanınır, qonşu qadınlarla söhbət edərkən onlara elmi mövzuları öyrədirdi. Axşamlar bütün ailə süfrə başında toplaşardıq. Yeməkdən sonra südlü çayımızı içərkən atamın danışdığı hekayələrə maraqla qulaq asırdıq. İbrahim peyğəmbərə hədiyyə olaraq verilən qocru, Nuh peyğəmbərin tikdirdiyi gəmini, Musa peyğəmbərin əjdaha halına gələn əsasını xəyallarımızda təsvir etməyə çalışırdıq. Əziz peyğəmbərimizin hicrət dostu olmağı necə də çox istərdim. Sual verməyi çox sevərdim. Atam da yorulmadan səbir və sevgi ilə cavablandırırdı. Ondan dinlədiyim hekayələr həm xəyal, həm də könlümə xoşbəxtlik verirdi. 7 yaşımda olanda ailəmdən yadigar qalan bacım Köfər Şahnaz ilə Qazaxıstanın Yesi şəhərinə köçrüdük. Burada Arslan Ata adlı bir türk şeyxindən ibtidai təhsil almağa başladım. Kiçik olmağıma baxmayaraq, müəllimimdən öyrəndiyim biliklər kiçik qəlbimə bir toxum kimi düşmüşdü. Bu toxumlarla inkişaf edən ağlım məni daha çox öyrənməyə təşviq edirdi. Çünki hər yeni bilgi mənə bambaşqa dünyalar açırdı. Uğurlu, məsuliyyətli bir uşaq idim. Müəllimimin verdiyi məlumatları evə gəldikdən sonra təkrarlardım, onlar haqqında fikirləşər və yeni fikirlər yaradardım. Ailəm, xüsusilə də bacım mənimlə fəxr edərdi. Onlar xoşbəxt etmək əzmimi və qeyrətimi artırırdı. Təhsilimin bir qismini Yesidə tamamladıqdan sonra 27 yaşında elmin və mədəniyyətin mərkəzi olan Buxaraya getdim. Burada da dövrün məşhur alimlərindən faydalanmaq üçün bir müddət qaldım. Təhsilimi müəyyən səviyyəyə gətirdildikdən sonra Yəsəyə geri qayıtdım. Dinimizi düzgün və gözəl izah etmək üçün Yəsəviyə ocağını qurdum və burada öyrəndiyim bilikləri insanlara anlatmağa başladım. Allah və peyğəmbər sevgisini, İslamın qanunlarını, kəsir və yetimlərə sahib çıxmağın əhəmiyyətini, dürüstlüyü və gözəl əxlaqı izah etdim. Mənim həyat fəlsəfəm kəlb qırıq, yazıq və yetim birini gördükdə onun dərinə dərman olmaq, yoldaşı və köməkçisi olmaq idi. Bu fəlsəfə ilə şığında davam etdir. Tələbələmə də əvvəla bunu öyrətdim. 100 minə yaxın tələbəm var idi. Həyatımı İslam dinini yaymağa həsr etdim. Peyğəmbərimiz Hz. Məhəmməd və ailəsinə bəslədiyim sevgi ilə danışdım. Fikirlərim və düşüncələrim köçlərlə Anadoluya, oradan da Balkanlara çatmışdı şeirlərim və sözlərim bir çox düşüncəni də bəsləmişdi. Ərəb və fars dillərini çox yaxşı biləsəm də, insanların dini və əxlaqi cəhətdən inkişaf etməsi üçün düşüncələrimi türk dilində də yazdım. Sadə dildə yazdığım şeirlərimdə müdrəklik olduğu üçün Hikmət adı verilmişdir. Bu şeirlərimi vaxt keçdikcə birləşdirərək Divan Hikmət adlı kitabımı yaratdım. Mənimlə maraqlanan və məni tanımaq istəyən hər kəs şeirlərimi oxuyaraq mənimlə dost ola bilər. Dost olmağımız üçün bir-birimizi görməsək də olar. Düşüncələrimizlə tanış olub dost ola bilərik. Mən sizin gözəl qəlblərinizə şeirlərlə toxunmaq istəyirəm. Uşaqlar, həyatımda ən dəyər verdiyim şeylərdən biri də zaman idi. Buna görə həmişə vaxtımın qiymətini bildim. Günün içində vaxtımı 3 hissəyə ayırırdım. Bu vaxtın böyük bir hissəsində ibadət edirdim. İkinci hissəsində öyrəndiyim biliklərimi tələbələmə danışardım. Üçüncü hissədə isə dolanıq üçün taxta qaşıq və çömçə düzəldib satardım. 63 yaşa çatdığımda dərgahımda kiçik bir otaq düzəltirdim. Ömrümün qalan hissəsini çox vaxt ibadət və təfəkkürlə keçirdim. Fikirlərimlə Orta Asiya Türk dünyasının ən vacib bir adı oldum. Əsrlər boyu adımın unudulmamasının səbəbi Allah yolunda etdiyim xidmətlərdir. Yazdıqlarımın böyük dinimizin yayılmasına xidmət etməyi üçün hər səhər Allah'a dua edərdim. Dualarımın qəbul olunmağı Çox böyük xoşbəxtlikdir. Mən tinç və elmə həsr olunmuş bir həyat yaşadım. Ömrüm boyu həmişə müdrik insanlardan bəhrələndim, düşüncələrimi inkişaf ettirdim. Sizlər də müəllimlərinizdən ən gözəl şəkildə bəhrələnin və dərslərinizi yaxşı oxuyun. Gözəl fikirlərlə gəlin. Fikirlərinizin sevgiyə, sülhə və bəşərliyətə töhfəsi olsun.